Selamlar. Bu videomuzda artılığın limiti 1'den 30'a kadar olan 34'e kadar olan sualların izahını vereceğim. Online dersler için sadece açık şekilde yerleştireceğim ki sizler de faydalanabilirsiniz. Birinci sual. Limit en yakınlaştıkta sonsuzluğa 6n üstte gelir 7. Bazıları bahane getirir ki, misal yazdım 2 kvadratı plus 1 minus 3. Ki bəs şəkli də qoyun müəllimə. Həll etdikdə şəkli qoyun. Birincisi şəkli yükləmək çox vaxt aparır. Ona o qədər vaxtım yoxdur. İkincisi də bax kitabda olan sual, birinci sual budur. Olduğu kimi yazıram. Nə fərqi var? Başa düşə bilmirəm ki, bunun nə fərqi var? Həll edək. Limit en yaxınlaşır sonsuzluğa. Bu tipdə limitləri həll etmək üçün dərəcəsi ən böyük olan dəyişənə bölmək lazımdır. N kvadratı. Hər tərəfi n kvadratına bölsək, 6 bölünsün n, üstə gələk 7 bölünsün n kvadratı. Bölünsün 3, üstə gələk 1 bölünsün n kvadratı. Minus 3 bərabərdir. Biz bilirik ki, n-lərin yerinə görə sonsuzluq işarəsi yazsaq, a bölünsün sonsuzluq bizə 0 verər. Deməli, bu ifadələr 0-a getdi. Nə qaldı? 0-ı 3-ə böləndə 0, 0 minus 3 bərabərdir. 3 qalır. 2 nömrəli misal. Limit ən yaxınlaşır sonsuzluq. Əsas məncə düşünürəm ki, həllidir. Yəni, bura şəkli yükləmişəm, yükləməmişəm. Onun mən düşünürəm ki, heç bir mənası yoxdur. Öyrənmək istəyən hər halda öyrənər. Bərabər. Deməli, yenə bunu hər tərəfin enə böləndə, baxın, enə böləndə bu ifadə, burada 3 qalır, bu ifadə müsbət, en müsbət olanda, yəni en cüt olanda müsbət olur, en tək olanda mənfi olur. Hər halda müsbət mənfi biri sonsuzluğa bölsə, yenə 0 edir, 0, 0-ı 3-ə böləndə 0, 0 plus 5 qalır, bərabər doğru cavab olur 5. 3 nömrəli məsələ, limit en yaxınlaşır sonsuzluq. 3 minus 5 bölünsün 2. Bərabərdir. Limit en yaxınlaşır sonsuzluq. 3 minus hər tərəfi n-ə bölək. 5 bölünsün n bölünsün. Deməli, 2n bölünsün n. Bu 5 bölünsün n bizə 0 verir. Bərabər 0-ı 2-yə böləndə 0 qalır. 3 minus 0 bərabərdir. 3 doğru cavabdır. 5 nömrəli məsələ. Necə balacalaşdı? 5 nömrəli məsələ. 5. Limit en yaxınlaşır sonsuzluğa. 1 plus 1 bölünsün n bərabərdir. Limit, əgər belə həll edə bilmirsinizsə, ortaq məxrəcə gətirin. En yaxınlaşdıqda sonsuzluğa n-də n plus 1. Hər tərəfi n-ə bölsək, limit en yaxınlaşır sonsuzluğa. Burada qalır 1 üstə gələk 1 bölünsün n bölünsün. N-ə böləndə 1. Bu bizə 0-ı verir sonsuzluq qiymətini yerinə qoyanda. 1-i 1-ə böləndə doğru cavab olur 1. 1 doğru cavabdır. Daha sonra 7 nömrəli məsələ. Məsələ 7. Baxaq 7 nömrəli məsələyə. Limit x yaxınlaşdıqda sonsuzluğa 2x plus 3 bölünsün 5x plus 1 bərabər. Gəlin hər tərəfi x-ə bölək. Limit x yaxınlaşdıqda sonsuzluğa x-ə bölsək. Burada qalır 2 üstə gələk 3 bölünsün 2x. 5 üstə gələk 1 bölünsün 2x. 3 bölünsün 2x və 1 bölünsün 2x bizə 0 verir. Qalır 5-də 2. 5-də 2 doğru cavabdır. 7 doğru cavab olur. B variantı. Daha sonra 9 nömrəli məsələ. Məsələ 9. Limit x yaxınlaşdıqda sonsuzluğa. X plus 2020. 2020. X minus 2020. 2020 bərabər. Gəlin bunun hər tərəfini x-ə bölək. X yaxınlaşdıqda sonsuzluğa. X-i x-ə böləndə 1 üstə gələk. 2020 bölünsün 2-z. 1 minus 2020 bölünsün 2-z. Bunlar bizə 0 verir. 1-i 1-ə böləndə 1 doğru cavabdır. 9 doğru cavab olur. Y variantı. Növbəti 11 nömrəliyə baxaq. 11 nömrəli məsələ. Məsələ 11. Limit x-in... Limit en yaxınlaşır sonsuzluğa, bunu yazdım. 2n bərabərdir 3. Limit en yaxınlaşdıqda sonsuzluğa yn bərabərdir 1 olduqda. Limit x yaxınlaşdıqda sonsuzluğa xn minus yn ifadəsinin qiymətini tapın. Bərabərdir. Limit bunu ayrı-ayrı yaza bilərik. Limitin qaydasına görə ayrı-ayrı yaza bilərik. Limit x yaxınlaşdıqda sonsuzluğa xn minus limit x yaxınlaşdıqda sonsuzluğa yn. Bərabər. Xn-in qiyməti 3 minus yn-in qiyməti 1. Bərabər. Doğru cavab olur. 11. D variantı 2. Növbəti 13-cü suala baxaq. Sual 13. Limit x yaxınlaşdıqda sonsuzluğa 3x kvadratı üstə gələk 2 bölünsün x 4 plus 1. Hesablayın.
Dərəcəsi biz dedik ki, böyük olan dəyişənə bölməliyik. X-i 4-ə bölək hər tərəfi. Burada qalar 3 bölünsün. Aha, 3 bölünsün x kvadratı. Üstə gələk. Deməli, 2 bölünsün x-i 4. Burada qalar 1. Üstə gələk 1 bölünsün x-i 4. Bax bu şəkildə. Bunlar bizə 0 verir. 0-ı 1-ə böləndə, burada limit unutdum. Limit x yaxınlaşır sonsuzluq. Aha, 0-ı 1-ə böləndə doğru cavab olur. 13 D variantı. Növbəti 15 nömrəli sual. Sual 15-ə baxaq. Limit n yaxınlaşdıqda sonsuzluğa. Sonsuzluq. 2n kvadratı üstə gələk 5n üstə gələk 1 bölünsün. N kubu üstə gələk 4-ün üstə gələk 5. Bərabər. Dərəcəsi ən böyük N kubu. N kubuna gəlin hər tərəfi bölək. Limit N yaxınlaşır sonsuzluğa. N kubuna böləndə 2 bölünsün N üstə gələk 5 bölünsün N kvadratı üstə gələk 1 bölək N kubu. Bölünsün 1 üstə gələk 4 bölünsün N kvadratı üstə gələk 5 bölünsün N kubu. 0. Sürətdə 0 olduğuna görə 0-ı 1-ə böləndə yenə biz 0 almış oluruq. 15 doğru cavab olur. D variantı. Növbəti 17-ci suala baxaq. 17-ci sual. Limitə yaxınlaşdıqda sonsuzluğa 1 üstə gələk 2n minus 5n kvadratı bölünsün. N kvadratı üstə gələk 3n plus 1. Hər tərəfi n kvadratına bölək. 1 bölünsün n kvadratı üstə gələk 2 bölünsün n minus 5 bölünsün 1 üstə gələk 3 bölünsün n üstə gələk 1 bölək n kvadratı. Bunlar sıfıra gedir. Mənfi 5-i 1-ə böldükdə mənfi 5. Burada limiti unutdum. N yaxınlaşdıq və sonsuzluğa. Aha, mənfi 5 doğru cavabdır. 17 doğru cavab olur. A bəndə. Növbəti 19 nömrəli məsələyə baxaq. 19 nömrəli məsələ. Limit x yaxınlaşdıqda sonsuzluğa x kvadratı bölünsün. X plus 3 minus 2 bu şəkildə bərabərdir. X plus 3-ə ortak məxrəc gətirək. Gətirək. Limit x yaxınlaşdıqda sonsuzluğa nə olar? X plus 3 x kvadratı minus 2 kvadratı minus 3 2. Bax belə. Müsbət mənfi x kvadratlar gedər. Limit nə qaldı? X yaxınlaşdıqda sonsuzluğa mənfi 3 x bölünsün x plus 3. Hər tərəfi bölsək x-ə, x-ə bölək, limit x yaxınlaşdıqda sonsuzluğa mənfi 3 bölünsün 1 üstə gələk 3 bölünsün 2. 3 bölünsün 2 0 verir. Mənfi 3 1-ə böləndə doğru cavab olur mənfi 3. 19 doğru cavab C variantı. 21 nömrəli məsələ. Məsələ 21. Limitə yaxınlaşdıqda sonsuzluğa kök altında 4n kvadratı minus 3n üstə gələk 1 bölünsün 5n minus 2. Bunun hər tərəfini gəl n-ə bölək. N-ə böləndə, bax burada yəni özümüzü çaşdırmayaq. N-ə böləndə burada qalır 5 minus 2 bölünsün n. Həmin bu n, yəni n-ə bölmüşüyə hər tərəfi, kök altı ifadəyə daxil olanda n kvadratına çevrilir. Deməli, 4 kök altı ifadəni artıq biz hər tərəfini n kvadratına böləcəyik. 4 minus 3 bölünsün n plus 1 bölək n kvadratı. Bax, bunlar bizə 0 verdi. Kök altında 4 bölünsün 5 qaldı, bərabərdir 5-də 2. 5-də 2 doğru cavabdır. 21 doğru cavab olur. A variantı. Növbəti baxaq 23 nömrəli məsələyə. Məsələ 23. Limit n yaxınlaşdıqda sonsuzluğa 6 vurulsun 4-ün üstü n plus 1 bölünsün 3 vurulsun 2-ün üstü n plus 1 minus 2-ün üstü n plus 1 hesablayın. Bərabər, 2-in üstü n plus 1, 2 üstü n vuraq 2 kimi yaza bilərik. Ortak məxrəc gətirək bunlara. Bərabər, bax buradan bərabər yazım. Deməli, ortak məxrəc olsun. Limit n yaxınlaşır sonsuzluğa. 3 vurulsun 2-in üstü n plus 1-i ortak məxrəc gətirək. 6 vurulsun 2-in üstü 2-in, 4-in bu şəkildə yazıram, plus 1. Minus 2-in vurulsun 2, vurulsun 3 vurulsun 2-in üstü 1, plus 1. Bax belə. İndi bunu açaq. Limit en yaxınlaşanda sonsuzluğa, bu da qaldı, 3 vurulsun 2-in üstü 1, üstə gələk 1. Vurub açaq, 6 vurulsun 2-in üstü 2-in, üstə gələk 1, minus 6 vurulsun 2-in üstü 1, 2-in 3-ə vurduq. Minus 6 vurulsun 2-in üstü 2-in daha doğrusu n-1 minus
2 vurulsun, 2'nin üstü in. Bax belə. Müsbət mənfi 6 vurulsun, 2'nin üstü kenar ixtisarı getdi. Limit en yaxınlaşdıqda sonsuzluğa nə qaldı? Məxrəzdə 3 vurulsun. Yəni məxrəc olduğu kimi qaldı 3 vurulsun 2 üstü n plus 1. Surətdə isə 1 minus 2 vurulsun 2 üstü n qaldı. Bax belə. Daha sonra bərabər hər tərəfi 2 üstü n-ə bölək. Limit en yaxınlaşdıqda sonsuzluğa böləndə 1 bölünsün 2 üstü n minus 2 bölünsün 3 plus 1 bölünsün 2 üstü n. Bunlar bizə 0 verir. Bərabərdir. Mənfi 3-də 2. Doğru cavab. Doğru cavab olur 23. B variantı. Daha sonra baxaq 25 nömrəli məsələyə. Məsələ 25. Uzun olmağına baxmayaraq 23 daha asan idi. Yəni asan idi. Çətin deyildi. Limit x-ə yaxınlaşdıqda sonsuzluğa. Arq. Sinus. Arq. Hə, sinusdur. Arq sinus 1 minus 2 1 plus 2. Bax belə. 1 minus 2 1 plus 2 neyini? Bax burada hər tərəfi gəlin bölək x-ə. X-ə bölək limit x-ə yaxınlaşdıqda sonsuzluğa. Burada qaldı nə? Arq sinus x-ə böləndə 1 bölünsün 2 minus 1 1 bölünsün 2 plus 1. Bax belə. Bunlar sıfıra getdi. Nə qalar? Limit x-ə yaxınlaşdıqda sonsuzluğa aksinus əslində heç buna limit yazmağa ehtiyac yoxdur. Nə qalır? Bərabərdir. Aksinus mənfi 1. Mənfi 1 müsbət 1-ə böləndə mənfi 1 qalır. Bərabərdir. Mənfi 1 nə zaman alır? Təbii ki, mənfi 90 dərəcədə. Pi bölünsün 2. Doğru cavabdır. 25 doğru cavab olur. Y variantı. 26 da bu tipdə məsələdir. 27 nömrəli məsələyə baxaq. Məsələ 27. Limit en yaxınlaşdıqda sonsuzluq. Sonsuzluq. Kök altında n kvadratı üstə gələk n minus n. Hesablayın. Bərabər. Gəlin bunun hər tərəfini bölək. N-ə bölək. N-ə bölək. N-ə böləndə limit en yaxınlaşdıqda sonsuzluğa. Kök altında 1 minus plus 1 bölünsün n. Kökün altına girəndə bu n kvadratı olur. Minus 1. 1-dən 1 çıxanda 0. Doğru cavab olur. 27. Yox, belə bir dəqiqə, bir dəqiqə. Sən qoşmasına vuraq. Qoşmasına vuraq. Qoşmasına vuraq bunu görək nə alırıq? Limit en yaxınlaşdıqda sonsuzluq. Qoşması kök altında n kvadratı üstə gələk n minus n. Vurulsun. Artıq qoşması n kvadratı plus n plus n olur. Bölək nəyə vurmuşuqsa ona. Kök altında n kvadratı üstə gələk n plus n. Bərabərdir. Limit en yaxınlaşdıqda sonsuzluq. Məxrəc olduğu kimi saxlayaq. Kök altında n kvadrat plus n plus n. Sürət bizə a minus b, a plus b, a kvadrat minus b kvadratını verir. Nə qalır? Açaq a kvadrat. Yəni birincinin kvadratı n kvadrat plus n minus n kvadratı. Müsbət mənfi n kvadratlar getdi. Bərabərdir. Limit n yaxınlaşdıqda sonsuzluğa nə qaldı onu yazaq. Burada sürətdə qaldı n. Məxrəz olduğu kimi qalacaq. Məxrəzlə bir işimiz yoxdur. Üstə gələk n. Bərabərdir. İndi gəlin bax hər tərəfini n-ə bölək. İndi rahatlıqla bölə bilərik. Limit n yaxınlaşdıqda sonsuzluq. N-ə böləndə sürətdə 1 qalır. Məxrəc kökün altına girəndə artıq n-ə böləndə n kvadratına bölünəcək. 1 üstə gələk 1 bölünsün n. Üstə gələk 1. Bu ifadə 0 verir. Bərabərdir. 1-in üstünə 1 gələndə 2, 2-də 1. 2-də 1 doğru cavabdır. 27 doğru cavab olur. C variantı. 27 C variantı. Davam edək. Növbəti 29-cu suala baxaq. Sual 29. Limit en yaxınlaşdıqda sonsuzluq. N minus 1. Bölünsün. Kök altında N kvadratı üstə gələk 3. Hesablayın. Bunun hər tərəfini bölək N-ə. N-ə böləndə limiti unutdum. Limit en yaxınlaşır sonsuzluq. N-ə böləndə 1 minus 1 bölünsün n. Kök altı ifadə artıq kökətin altında n kvadratına çevrilir. Yəni kökün altına salsaq bu n kvadratı olur. N kvadratına böləndə 1 üstə gələk 3 bölünsün n şəklinə düşür. Bunlar n kvadrat daha doğru şəklinə düşür. Bunlar 7 sıfıra bərabərdir. 1 bölünsün 1 qaldı. 1 bölünsün 1 bərabərdir. 1 doğru cavabdır. 29 doğru cavab olur. A bəndi. Daha sonra baxaq 31 nömrəli məsələyə. 31 nömrəli məsələ. Limit en yaxınlaşır sonsuzluq.
bir-birindən gözəl məsələlərdir. 3-cü dərəcədən 8n kubu. Üstə gələk 2n minus 1. Bax, belə bölünsün. 4n plus 3. 4n plus 3. Limitini hesablayın. İndi bunu hər tərəfi n-ə böləcəyik. Amma ki, kökün altına, kökün dərəcəsi 3-cü dərəcədir. Bu kökün altına, yəni daxil olanda, kökü daxil olanda n kubuna çevrilir. Deməli, biz bu kökü 1-ci, kökün altındakı ifadələri n kubuna böləcəyik. 3-cü dərəcədən 8-i n kubuna, n kubuna bölünür 8. Üstə gələk, 2 bölünsün n kvadratı, minus 1 bölünsün n kubu. Bölünsün, 4 bölünsün, deməli, n kvadratı, plus, yox, yox, üzr istəm, n-ə bölürük. 4 bölünsün n, 4-dən 4 qalır da 4. İxtisar gedir. 4 üstə gələk 3 bölünsün n. Bax belə. Bu ifadələr 0-a gedir. Nə qaldı? 3-cü dərəcədən kök altında 8 2 çıxır. 2 bölünsün 4 bərabərdir 2-də 1. Doğru cavabdır. 31-in doğru cavabı olur. 0 tam onda 5. Doğru cavab 0-da 5. Kitabın arxasında bu şəkildə verib. Aha. Daha sonra 33 nömrəli məsələyə baxaq. 33 nömrəli məsələ. 30. Limitə yaxınlaşdıqda sonsuzluğa 3 üstü n minus 2 bölünsün 2 vurulsun 3 üstü n minus 1. Limitini hesablayın. Gəlin bunun hər tərəfini 3 üstü n-ə bölə. Limit n yaxınlaşdıqda sonsuzluğa 1 minus 2 bölünsün 3 üstü n 2 minus 1 bölünsün 3-ün üstü n. Bunlar 0-a getdi. Qaldı 2-də 1. O da bərabər. Doğru cavab olur. 33, 0 tam 10-da 5. Və nəhayət sonuncu 34-cü sualda yazaq. Sual 34. Limitə yaxınlaşdıqda sonsuzluq. 2 üstü n minus 3 bölünsün. 4 vurulsun 2 üstü n minus 1. Hər tərəfi 2 üstünə bölsək, əgər limit n yaxınlaşır sonsuzluq. Burada qalır 1 minus 3 bölünsün 2 üstü n. Burada qaldı 4 minus 1 bölünsün 2 üstü n. Bərabərdir. 1 4-də 1, yəni 0 tam 125 doğru cavabdır. Bu qədər. Diqqətinizə görə sağ olun.